Dekabrın 8-də Azərbaycan Respublikasının dini qurumları iş üzrə Dövlət Komitəsi İslam Həmrəyliyi ilə 2017 Uğurlar və Perspektivlər adlı konferans keçirib. Konferansa Azərbaycan Respublikasının dini qurumları iş üzrə Dövlət Komitəsi, Bakı Dövlət Universitetinin İlahiyyat Fakültəsinin rəhbərliyi, fakültənin müəllim tələbə heyəti, eləcə də dini sahədə fəaliyyət göstərən ekspertlər və ictimaiyyətin nümayəndələri iştirak edirdilər. Bizim üçün ölkədəki dini təhsil müəssisələri xüsusi əhəmiyyət kəsb edir. Ona görə ki, din sahəsində bizim mütəxəssislər məhz əsasən bu təhsil müəssisələrindən, yəni Bakı Dövlət Universitetinin İlahiyyat Fakültəsindən, eyni zamanda Bakı İslam Universitetinin tələbələri arasından yetişir. Ona görə də bizim əsas fəaliyyət istiqamətlərimizdən biri də məhz dini təhsil müəssisələrinə yönəlmiş fəaliyyətdir. Biz bu təhsil müəssisələri ilə istər Bakı İslam Universiteti olsun, istər Bakı Dövlət Universitetinin İlahiyyat Fakültəsi olsun, sıx əməkdaşlıq eləyirik, birgə tədbirlərimiz mütəmadi keçir. Eyni zamanda Qafqaz Müsəlmanları İdarəsi ilə birlikdə biz ölkədə dini təhsilin səviyyəsinin qaldırılması, bu sahədə ixtisaslı kadrların həyata keçirilməsi istiqamətində mütəmadi tədbirlər həyata keçirir. Konfransda ənənəvi dini və milli mənəvi dəyərlərimizin qorunub saxlanması və təşviqi, ölkəmizin İslam həmrəyliyinin əldə edilməsində oynadığı mühüm rol və təsir, eləcə də bu sahədə əldə edilmiş nailiyyətlər, qarşıya çıxan əsas problemlər və növbəti illər üçün əsas hədəflər müzakirə edilir.